Salam yoldaşlar, bu dəfəki dərsimizdə mən sizlərə cədvəllərdə sadəcə görünən dataların kopyalanması hansı formada olur ona baxırıq. Bu nə deməkdir? Tutaq ki, belə bir cədvəlimiz var və bu cədvəldə biz bizə lazım olan 7-ci sətirdən başlayaraq 18-ci sətirə qədər dataların gizlənməsidir. Sadəcə bu dataları, yəni burada görünən bu dataları kopyalayıb başqa bir yerə atmaq istəyirik. Bu halda biz ne edirik? Həmin dataları hide edib, yəni gizlədib. Daha sonra üzərini kopya etdikdən sonra gəlib bir yerə Ctrl-V ilə yapışdırıq. Baxın, bütün data bura köçmüş olur. Ancaq bizə lazım olan isə sadəcə buradakı dataların köçməkdir. Bu halda biz ne edirik? Seçirik yenə bu ərazini. Gəlirik Home menüsuna. Home menüsunda Find and Select-dən Go to Special. Visible Sales Only. Baxın, Go to Special'da Visible Sales Only seçirik. OK edirik. Daha sonra bu hissəni avtomatik aktivləşdikdən sonra yenə kopyalayırıq təzdən. Gəlir bu hissədə. Baxın, yapışdırırıq. Baxın, bizə sadəcə lazım olan datanı kopyalanmış oldu. Bu qədər. Təşəkkürlər. Gələn dərslərimizdə görüşəm.